Gəncədə Türk xalqlarının tarixindən bəhs edən yeni kitabın təqdimatı keçirilib. Gəncə Dövlət Universitetinin müəllimi, tarix üzrə fəlsəfə doktoru Səidə İsmailzadənin qələm aldığı Türk xalqları tarixi 17-19-cu əsrlərə aid nəşr əsasən ali təhsil müəssisələrində dərs vəsaiti kimi istifadə ediləcək. Kitabda Türk xalqlarının keçdiyi zəngin, çətin və şərəfli tarixi yol haqqında geniş məlumatlar yer alıb. Təxminən 400 səhifəlik dərs vəsaitində Türk xalqlarının sülalələrinin şəcərə cədvəlləri, dövlət atributları da təqdim olunur. Tədbirdə çıxış edən professor müəllim heyəti yeni kitabın Türk xalqlarının tarixinin dərindən öyrənilməsində böyük rol oynayacağına diqqət çəkiblər. Bu dərs vəsaiti Türk xalqları tarixinin 17-19-cu əsrlər olan dövrünü tam əhatə edir. Bu dərs vəsaitinin digər dərs vəsaitlərdən fərqi ondadır ki, bu vəsaitdə yeni mövzulara yer verilmişdir. Bunlar Sibirdə Xonqaray dövlətinin yaranması, Şimali Qafqazda Qafqaz türklərinin Rusiyaya qarşı azadlıq mübarizəsinin baş verməsi, Mərkəzi Asiyada Türk xalqlarının inkişaf problemlərindən, 19-cu əsrdə maarifçilik hərəkatından və Çin də Çin sülaləsi tərəfindən türklərə qarşı aparılan müstəmləkəçi siyasəti haqqında geniş məlumat kitabda öz əksini tapmışdır.